Martın 30-da Türkiyədə keçirilən bələdiyyə seçkilərinin bu ölkənin hakim partiyası Ədalət və İnkişaf Partiyasının xeyrinə yekunlaşmasına baxmayaraq, qardaş ölkədə son vaxtlarda hökm sürən siyasi gərginlik aradan qalxmayacaq. Türkiyədə keçirilən bələdiyyə seçkilərinin nəticələrini şərh edən bəzi ekspertlər belə düşünür. Məsələn, millət vəkili Fazil Mustafa hesab edir ki, Türkiyədə siyasi gərginlik avqustda keçiriləcək prezident seçkilərinə qədər davam edəcək. Bələdiyyə seçkiləri Türkiyədə bu qədər sərt üslubda bu bir qarşı durma səviyyəsinə gəlib çıxan seçkilər kimi xarakterizə olunmurdu. Kimdənsə üstünlük qazanmasını göstərən bir nəticə ortaya çıxmalı idi. Onun üçün də siyasi liderlər çox böyük bir fədakarlıqla çalışdılar. Əvvəlki dövrlərdə siyasi partiya rəhbərləri özləri hər mitingə qatılmırdılar. Amma indi tamam fərqli bir oldu. Hər şəhərə getdilər, hər şəhərdə çıxış elədilər. AKP-nin ən böyük üstünlüklərindən biri bələdiyyəçilik anlayışında xidmət işinin çox yüksək səviyyədə təşkil idi. Yəni, əhali həm də hətta xoşlamayan adamlar belə, məsələn, Məlik Göksəyi ya başqasını, xidməti qiymətləndirirlər. Yəni, insanlar ədalətsiz deyil. Ona görə də bu məsələlər yekun nəticədə öz sözünü dedi. Proqnozlaşdırılan oldu, yəni əvvəlcədən də bilinirdi ki, hakim Ədalət və İnkişaf Partiyası birinci partiya kimi çıxacaq. Baxmayaraq ki, aylardır Türkiyənin rüşvət qalmaqalı bürüyüb, nazirlərin adları çəkilir, övladların adları çəkilir, digər tərəfdən Ərdoğan hökuməti Gülen hərəkatına savaşır. Bütün bunlara rəğmən biz gördük ki, hakim Ədalət və İnkişaf Partiyası bələdiyyə seçkilərində qələbə çaldı. Bunun əsas amili də ondan ibarətdir ki, hər halda Ərdoğan hökuməti az iş görmüyüb, yollar çəkilib, xəstəxanalar tikilib, maliyyə problemlərini həll edib Türkiyə. Bütün bunlar onun xeyrinə işlədi. Ekspertlər düşünür ki, Türkiyə bələdiyyə seçkilərinin nəticələri bu ilin avqustunda Türkiyədə keçiriləcək prezident seçkilərində Ərdoğanın və AK Partinin mövqelərini daha da gücləndirəcək. Fazil Mustafa seçkilərin Ədalət və İnkişaf Partiyasının xeyrinə yekunlaşmasının səbəblərindən də danışdı. Bələdiyyə seçkilərindən öncə Ərdoğanla Nurçuların lideri Fətullah Gülen arasındakı savaşın Ərdoğanın səslərinin azalması ilə nəticələnəcəyi barədə söz-söhbətlər yayılsa da nəticə fərqli oldu. Deputat düşünür ki, məhz hizmət hərəkatının başqa ölkələrin diktəsi altında Türkiyəyə təsir göstərəcəyi ilə bağlı yayılan xəbərlər cəmiyyətdə üstünlüyün Ərdoğana verilməsinə imkan yaratdı. Ərdoğan daha çox Türkiyə cəmiyyətinə onu çatdıra bildi ki, kənardan qanuni Türk hökumətini devirmək üçün vasitələrə əl atırlar. Və Türk cəmiyyəti buna çox mənfi yanaşdı. Yəni, ola bilsin ki, Ərdoğandan da narazılıq simptomları var idi, korrupsiya məsələsi, başqa məsələlərdə də inandırıcı müəyyən faktlar ortaya çıxmışdı. Amma Türkiyə cəmiyyətində xarici müdaxilə, xaricdən ölkənin idarə etmə tərzinin müəyyənləşməsinə qarşı çox mənfi bir münasibət var. Və xalq bu iki məsələ arasında seçim elədi. Bəzi yolsuzluq nüanslarını da arxa planda qoydu, onu da unutdu. Daha çox ölkənin taleyini xaricdən idarə olunan qüvvələrin həll etməməsi üçün bir qətiyyət göstərdi. Gülen hərəkatı ilə bağlı Ərdoğan çox sərt danışdı. Yəni, seçkidən sonra da bu hərəkatı zəiflətməyə çalışdı. Düşünürəm ki, hətta ola bilsin ki, Gülen hərəkatına bağlı iş adamları həbs olunsun, məktəb və universitetdə müəyyən problemlərlə üzləşsin, mediası çətinliklər yaşasın. Niyə görə? Çünki Ərdoğan anlayır ki, Gülen hərəkatını boş buraxsa, həmin o radikal nurçular onun siyasi sonunu yaxınlaşdıra bilərlər. Bu baxımdan, yəni yekun olaraq, müxalifətlə münasibətlərdə yumşalma, gərginliyi azaltmaq istəsə də, Gülen hərəkatına savaşı indən sonra da davam etdirəcək. O ki qaldı, bundan sonra Türkiyə ilə Azərbaycan arasındakı münasibətlərə müsahiblərim hesab edir ki, iki qardaş ölkə arasında münasibətləri dəyişəcək heç bir situasiya baş verməyəcək. Bir halda ki, Türkiyədə gərgin vəziyyət prezident seçkilərinə dək davam edəcək və gərginliyin izləri Azərbaycana da təsirsiz ötüşməyəcək, politoloqlar deyir ki, 30 mart seçkilərinin nəticəsi Azərbaycanın da maraqlarına uyğundur. Leyla Abdullayeva, Şakir Qurbanov, Yurt Xəbər. Var mıyız İstanbul?